Fikir verin, işğaldan azad olunmuş ərazilərə getmək üçün gərək mütləq hakimiyyətdən icazə alasan, mütləq gərək hakimiyyətə layal bir ya siyasətçi olasan, ya yazıcı olasan. İndi Şuşaya getmək üçün ən azı hakimiyyət qarşısında 4 dəfə əyilməlisən. Bu sözləri Kanal 13-ə müsahibəsində Müsavat Partiyasının başqanı Arif Hacılı deyib. Partiya sədri Şuşaya getmək üçün hakimiyyətə müraciət etdiyini, lakin bunu kiminsə nəzarəti altında olmadan etmək istədiyini bildirib. Mən vaxtilə Şuşada və ətraf rayonlarda yüzlərlə dəfə olmuşam. Orada bombalar atılarkən, qızğın döyüşlər olarkən, hətta minalar olan vaxtı da ora getmişəm. Ona görə də mən nəzarət altında getməkdən imtina edirəm deyə Arif Hacılı əlavə edib. 4 dəfə gərək hakimiyyətin nümayəndələrinin qarşısında əyləsən ki, sənin Şuşaya getməyinə imkan versin. Mən Şuşada dəfələrlə olmuşam. Siz dediniz ki, hakimiyyətə müraciət etmişsiniz mi? Bəli, etmişəm. Hələ o Şuşaya səfərlər başlamamışdan mən müraciət etmişəm və bildirmişəm ki, ora getmək istəyirəm. Mən həmin dövrdə 2 il müddətində hərbi xidmətdə olan övladımla o döyüşlərdə iştirak etmiş və bütövlükdə bu döyüş yolu keçmiş müavinim Zabit Fərəc Kərimli ilə 1-ci Qarabağ müharibəsində elə Şuşada yaralanaraq qazi olmuş qardaşı Mustafa Hacıbəyli ilə birlikdə ora getmək istəyirəm. Mən hakimiyyətin nəzarəti altında kimsə məndən sənəd yoxluya-yoxluya nəzarəti götürüb bura kimi 10 addım gedə bilərsən, bura kimi 5 addım gedə bilməzsən nəzarəti altında ora getmək istəmirəm. Çünki mən Şuşada da digər indi işğaldan azad olunmuş ərazilərdə də 100 dəfələr olmuşam. Oralar minaları olanda da olmuşam, başımızdan aşağı bomba töküləndə də olmuşam, böyürdən bizə raket atılanda da o Laçına, Füzuliyə, Ağdama, Ağdərəyə, qrad yağışı yağdığı vaxtlarda da mən orada olmuşam. Şuşaya ateş açılarkən də orada mən olmuşam. İndi mən Laçına getmək üçün, Şuşaya getmək üçün, digər işğaldan azad edilmiş ərazilərə getmək üçün niyə kimdənsə icazə almalıyam? Minalanmış ərazilər göstərilib ki, filan ərazilər minalanmışdır. Yəni, mən minalanmış əraziyə girməyəcək qədər bu məsələni dərk eləməyəcək bir şəxs deyiləm və ya Azərbaycan xalqının mütləq əksəriyyəti. Yəni, minalanmış əraziyə girmək olmaz, deməli olmaz, bu aydındır. Yəni, deyilə bilər ki, orada çox sıxlıq yaranmasın deyə, tutaq ki, bir gün ərzində ora 500 adam buraxılır. Şuşaya, məsələn, gün ərzində 500 adam girə bilər, 5000 adam girə bilməz, çünki orada sıxlıq yaranar və orada olan bərpa işlərdə mane olar. Bunu anlamaq olar. Ancaq xüsusi siyahılar tutub, xüsusi bir yoxlamadan keçirdikdən sonra adamların sanki Sovet dövründə kimsə xarici ölkəyə gedirmiş kimi, onun qohumu kimdir, əqrabası kimdir, siyasi mənsubiyyəti varmı, hansı işlərdə məşğul olub, Facebookda hansı statusları yazıb, bura kimi bu məsələlər yoxlandıqdan sonra işğaldan azad edilmiş ərazilərə adamların buraxılması və ya buraxılmaması ayrı seçkilik deyilmi? Yəni bu şəkildə ayrı seçkilik təəssüf edir Azərbaycan hakimiyyəti tərəfindən fasiləsiz olaraq davam edir.